Salam əziz dostlar. Bu videoda sizlərə yeni yatırım şirkətini göstərəcəm. Crex Capitaldır. Dostlar biz bu saytda yatırım eləyərək gəlir əldə eləyə bilərik. Həmçinin bunların öz coinləri də var. Onların staking-in də reallaşdıra biləcəyik. Onları da sizə göstərəcəm. Burada Crex tokeni haqqında məlumatlar var. Yəni bunların coinləri haqqında token nə dostlar Crex Capital-dır. Kod, yəni simvol Crex-dir. Ondaklı 18-li toplam 35 milyon coin buraxılacaq. Və burada da dostlar digər coin haqqında məlumatlar var. Yəni coin-in dağıtımı hara olacaq, onlar haqqında məlumatlar var ə Credix token Credix kripto para birimi borsasında alım-satım əməliyyatları üçün indirimli almanıza izin verən Ethereum tabanlı bir belirticidir, yəni tokendir. Buların dostlar tokenlərinin burada kontrakt adresdə var, yəni real bir coin idi MetaMask-da baxdım, çıxdı. Ancaq dostlar digər şeylərdə görünmədi, yəni coin marketə falan görünmədi. Əsas sizə dostlar, mən bu videoda necə yatırım eləyərək yatırımdan gəlir qazanmağı göstərəcəm. Burda yol xəritəsi var. Yol xəritəsi. Görürük, artıq yəni burdayıq. Krix Kapital test və güvənlik dəyətimi tradingin qarını yatırımçalara paylaşmaya başlayın. Kim 2021-ci ildə nələr eləyəcəklərsə olar. Kim 2021-ci ildə gördüyünüz kimi borsaya girəcək və 2021-ci ildə onlayn oyun və dəyişin falan filan nəsiz dostlar bölmələri siz də özünüz baxa bilərsiniz. Burada token haqqında məlumatlardır. Əsas olaraq mən sizə ə, yatırımdan necə gəlir əldə edə bilərsiz, onu göstərəcəm. Günlük olaraq biz nə qədər qazanacağıq, nə qədər minimum yatırım olar haqqında məlumatlar verəcəm. Burada Crex Capital ekosistemi, yəni gələcəyində iş toxun şəkli gələcək, eXting-i, yəni onlayn oyun gələcək və ikili səsinlik falan filan gələcək. Bunlar çox yaxındır. Yəni 2021-ci ildə olacaq. Qeydiyyat sistemini göstərim. Burada qeyd ol yazılıb yuxarıda. Yəni qeydiyyatdan keçmək üçün bura basırıq. Adımızı yazırıq, soyadımızı yazırıq, username-imizi yazırıq, email hesabımızı yazırıq. Burdan dostlar hansı ölkədə qaldırıqsa onu seçib telefon nömrəmizi daxil edirik, adresimizi yazırıq. Ölkəni buradan seçirik. Ondan sonra iki dəfə şifrəmizi bura daxil edirik. Burada yəni kimin referans linkinə daxil olmuşsa onun adı və gməili çıxacaq. Burada şərtləri qəbul edirik, robot olmadığımızı təsdiqləyib qeydola basırıq. Gməil hesabımıza aktivasiya kodu gəlir. Həmin aktivasiya kodundakı linkə vuraraq öz hesabımızı aktiv və halə gətirmiş oluruq. Həmin o kod, dostlar promocionallar bölümünə gəlir. Beləncimiz bir link olur. Bu da şimdi aktivə də basırıq və hesabımızı aktivləşdirmiş oluruq. İndi isə hesabıma daxil olub yatırım paketləri haqqında daha ətraflı məlumatı verim dostlar. Həmçində siz də ki, hansı eləyə biləcək, onu da sizə göstərəcəm. İlk olaraq dostlar yatırım paketləri haqqında sizlərə məlumatları verim. Ondan sonra necə yatırım eləyə bilərik, onu göstərəcəm. Burda dostlar bunu istəyirsə İngiliscəyə gələm ə 3 dənə yatırım paketi mövcuddur dostlar. Yəni minimum yatırım 50 dollardan başlayır. Günlük olaraq dostlar 0.6% gəlir əldə edəcəyik. Bu 180 gün boyunca davam edəcək. İkinci yatırım paketi dostlar 500 dollardan başlayır minimum. Bu 150 gün boyunca davam edəcək. Günlük olaraq 0.8% gəlir əldə eləyəcək və üçüncü yatırım paketi 3000 dollardan başlayır. Bunda is artıq günlük 1.2 faiz gəlir əldə edəcək və 120 gün boyunca davam edəcək. Necə yatırım eləyirik? İlk olaraq depozit bölümündən öz balansımızı artırmalıyıq. Bitcoin, Ethereum, Tron, USDT və Perfect Money ilə artım balansımızı artırmaq mümkündür. Bura dostlar məsələn Bitcoin-ı artırırıqsa dollar olaraq yazırıq. 600 avtomatik olaraq Bitcoin olaraq yansıyır. Burada confirm depositə basırıq. Deposit success yazıldı. İndi dostlar bizə bir deposit adresi verir, gördüyünüz kimi bu deposit adresinə dostlar burada yazılan məbləği göndəririk və maksimum 2-3 saat ərzində bizim depozitimiz bizim balansımıza yansıyacaq. Depozitimiz dostlar balansımıza yansıtıldıqdan sonra investments bölməninə təkrar gəlirik. Bura dostlar hansı paketi yatırım eləyəcəksə, yəni onsuz da 500-dən yuxarı yatırım etsək avtomatik olaraq bu paketi seçəcək. Yəni 500-dan aşağı yatırımlarda, yəni bura məsələn 50 dollara yazıb investə basırıq oq aktivdir. Yəni bizim balansımızda hal-hazırda pul olmadığı üçün bunu reallaşdıra bilmirik. Əgər pul olsaydı avtomatik olaraq aktivləşmiş olaca idi. Investment profit yazılan yerdən biz e, yatırım profitlərimizi görürük. International transfer yazılan yerdən məsələn dostlarınıza da falan pul göndərə bilərsiniz. E, partners yazılan yerdən öz referanslarınızın gəlirinə baxa bilərsiniz. 9 levelli referans proqramı var. Çox böyük miqdarlar qazanıla bilərik. Artıq Bitcoin gördüyünüz kimi 15000 dolların üzərinə çıxıb. Yəni burada da bizim referans linkimiz var. Burada dostlar 2 yazılan yerdən biz öz hesabımızı aktivləşdiririk. Bu gün aşınızda bir trick dilim sizə göstərim. Yəni aktivləşdirmə məcburiyyətində, əgər yatırım etsəzsiz, mütləq bir şəkildə hesabınızı aktiv etməyə zorundasınız. Hesabınızı, yəni sıran məşhur bir üye salmaq üçün lütfən sənəzinizi doğrulan yazıb ön fotoqrafçı şey, çəkilib. Burada da yazılıb ön fotoqraf, arxadakı fotoqraf, belgenin adı net olmalıdır. Resim belgenin bütün belgey çənməlidir. Nə fotokrafka lancı, kağızlar 100 net olmalıdır. Aç sıx, Krex kapitalı və nə zaman kasacağını və qımaylı qaydını yazın. Burada dostlar, bir şəkildə biz öz şəxsiyyət vəsqəmizin ön tərəfini, bir şəkildə arxa tərəfini, bir tərəfdə də dostlar, şəxsiyyət vəsqəmizinin əlimizdə tutaraq Krex kapital yazırıq və nə nə zaman katılacağınızı və gmail kaidənizi yazın deyir. Bunu dostlar tam olaraq bilmədim. Yəni burda net olaraq yəni göstərmir necə eləmək lazımdır. Crex Capital və nə zaman katılacağınızı və gmail kaidənizi yazın. Yəni gmail hesabınızı dostlar yazacaqsınız, Crex Capital yazacaqsınız bir kağıza və bir də ayın kartını yazsaz bəs eləyəcək. Ondan sonra dostlar avtomatik olaraq, yəni bu onun üstünə vura biləndə bir dənə bələdçisi seçir. Burdan seçiləri şəkilləri yükləyə bilərsiniz. Yəni nə də bilməsəz, nəsə dəydilməsəz videonun altına yazıb soruşa bilərsiniz. Yəni bu sayt haqqında danışılacaq başqa bir şey yoxdur. Stake haqqında da dostlar onu deyim. Hələ ki Stake reallaşdıra bilmirik. Gördüyünüz kimi Stake API də proqram 2021-ci ilin 2-ci çeyreğinde açılacaqdır. Yəni 2021-ci ildə biz də 2 reallaşdıra biləcəyik minimum ə, 50 token olacaq. Qeydiyyatdan keçən dostlar hər kəsə də bizim yəni balansımızda da 50 KRT token var. Qeydiyyatdan keçən hər kəsə də 50 KRT token verəcək. Burada da Krix tokeninin dəyərini 1 dollar olaraq göstərir. Nəsim dostlar, bu video ilə bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.